Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini açıqlandırmağa hazırıq. Bu məhkəmə qaldırılır. Məhkəmə müstəqildir. Məhkəmə müstəqildir. Zəhmət olmasa cənab polis Konstitusiya ilə, məhkəmə hüquq şurası ilə, Ali Məhkəmənin qərarını mənə göstər. Konstitusiya Məhkəməsinin qərarını göstər, telefonumu sənə verin. Göstər. Yox, başa düşürəm də siz başa düşmürsünüz. Göstərin verin. Harada görürsən, sən başqa kimsə görürsən, gələ burada telefonu. Başqa çəkmir ki, bu prosesdə iştirak eləyəm, məni polis xüsusiyyətdən qədər. Sən prosesdə iştirak eləyəm. Bu günlərimdə mən bunu çəkirəm. Göstərin verin. Möhtərəm hakim, Ağdaş rayonunun sədrisiniz, məhkəmə sədrisiniz. Zəhmət olmasa göstərin, mən də sizə bu telefonumu təhvil verim. Qanun var. Varsa verim də, sakit durmuşsunuz, xahiş edirəm. İcazə yoxdursa deyin ki, yoxdur, filan qanunla göstərilir, təsbit olunur, mən də verim. Yoxdur, cinayət prosedur. Xeyr, mən yaxşı bilirəm. Konstitusiya Məhkəməsinin qərarı da bilirəm, Ali Məhkəmənin qərarı da bilirəm. Hörmətli katib, zəhmət olmasa, icazə verin, mən də fikir bildirim. Konstitusiyamızda belə bir qərar yoxdur. İnformasiya azadlığı haqqında konstitusiyamıza 50-ci maddəsi tövsiyə olunur ki, hətta Avropa Parlamenti ilə, Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi ilə biz çəkə bilərik, amma məmur, vətəndaş ola bilməz. Bu, biz çəkə bilərik. Mən demək ki, çəkməkdə azadam. Baxın, təəccüb göstərsən, məhkəmə sədrini təəccüb göstərə bilərdi. Məhkəməyə hakimliyi eləyən cənab Famil Nəsibov təəccüb göstərə bilərdi. Ona nə ehtiyac var? Ehtiyacım odur ki, mən məlumat azadlığıdır. Bunu göndərəcəm digər internet resurslarına paylaşacağım ki, möhtərəm... Baxın, zor tədbiq edir. Əziz dostlar, Famil Nəsibov mənə zor tədbiq edir. Vermana. Baxın, təcrüb göstərirəm. Famil Nəsibovun təcrübəsi ilə təcrüb göstərirəm. Baxın, telefonu. Baxın, nə qərar alırsan? Vermana, mağaz. Koşandırıb.